İlkin olarak yine MDB dövlət və hökumət başçılarının görüşünü istəyirdik, diqqətinizi çəkək. Bugün bu toplantı başlayacak. Sizcə daha çox müzakirə olunacaq, daha çox baxılacaq məsələlər hansılar olmalıdır, olacaq? Əslində MDB-də dövlət başçılarının rəsmi və qeyri-rəsmi görüşlərində adətən MDB-nin daxilində ümumi məsələlər gündəmdə olur. Amma təbii olaraq ki, Azərbaycan və Ermənistan regional təhlükəsizlik məsələləri, delimitasiya və demarkasiya probleminin də gündəmdə olan mövzular sırasına daxil ediləcəyi, hətta iki tərəfli görüşlərin keçirmə ehtimalı da müzakirələr arasındadır. Yəni mövcud şəraitdə regionda dəyişikliklər, yeni reallıqlar, sərhəd xətlərinin müəyyənləşdirilməsi, kommunikasiya xətlərinin bərpa olunması və bu istiqamətdə MDB ölkələri hansı töhfə verə bilər. Düşünürəm ki, gündəmdə olan məsələlər əsasən bu istiqamətdə olacaq. Aha, elə istəyərdik ki, Dünyanın Xarici İşlər Nazirliyinin mətbuat konferansında nazir Ceyhun Bayramov delimitasiya məsələsinə toxundu. Həmin hissəni izləyək, daha sonra elə buradan çıxış eləyərək digər suallar ətrafında da danışaq. Rəsmi sənəd üzərində üç tərəfli bəyanat formasında olmasa belə, hələ bu ilin may ayında səslənmişdir və Azərbaycan Respublikası həmin o təşəbbüsə qarşılıqlıq vermişdir və işçi qrupunun yaradılmasına razılıq vermişdir, delimitasiya prosesinə start vermək üçün. Həmin o proses həmin o müddətdə baş vermədi. Ermənistan Respublikası tərəfindən bəzi əlavə hansı ilkin şərtlərin daxil edilməsi təşəbbüsləri irəli sürülmüşdür. Hansılar ki, Azərbaycan tərəfi üçün məqbul hesab deyildi. Biz hesab edirik ki, həmin o proseslərə şərtsiz olaraq başlamaq lazımdır. Çünki biz qarşılıqlı hansı bir şərtlər irəli sürməyə başlasaq komissiyanın yaradılması ilə komissiyanın yaradılması da çox uzun və sonu görsənməyən bir prosesi çevrilə bilər. Biz hesab edirik ki, bu bir o qədər sadə olmayan prosesə başlamağın özü artıq müsbət bir mesajdır. Nazir söylədi ki, bu proses heç də asan başa gələcək bir proses deyil, amma buna başlamaq özü də elə böyük bir addım deməkdir. Amma biz bilirik ki, illər boyu bütün ölkələr sərhədlərin delimitasiyası, demarkasiyası məsələsində hər zaman çətinlik çəkiblər. Elə ölkələr var ki, siyasi müstəvidə münasibətləri kifayət qədər yaxşıdır, amma yenə də sərhədlərin müəyyənləşməsində çətinlik çəkirlər. Azərbaycan üçün indiki mərhələdə, xüsusilə də nəzərə alsaq ki, doğrudur Ermənistandan müəyyən yumşaq retorikalar gəlir, amma münasibətlər hələ də istənilən səviyyədə deyil. İndiki mərhələdə sərhədlərin müəyyənləşdirilməsi nə qədər real görünür və bu nə qədər bir müddəti əhatə edə bilər? Təbii olaraq bu kifayət qədər ağır bir prosesdir və bir gündə, bir həftədə ya da bir ildə həyata keçirilməsini gözləmək düzgün yanaşma olmazdır. Ermənistan hər dəfə bəyanatlarda rəsmi olaraq Gürcüstan nümunəsini göstərirlər ki, Gürcüstan-Ermənistan sərhədlərinin müəyyənləşdirilməsi də kifayət qədər uzun bir dövrə əhatə etmişdir. Və nəzərə alsaq, işğal faktını nəzərə alsaq, 26 ildən artıq bir dövrdə danışıqlar prosesini, 2-ci Qarabağ müharibəsini və iki ölkə arasında hələ də inteqrasiya proseslərinin başlanmaması, iki etnik qrup arasında Qarabağda hansı qaydada onlar yaşaması, yenidən geri qayıdış prosesi ilə bağlı heç bir irəliləyişə nail olunmaması. Çünki üç tərəfli bəyanatda irəli qoyulan əsas məsələlərdən bugün gündəmdə olan əsas sərhədlərin müəyyənləşdirilməsi, kommunikasiya xətlərinin bərpa olunmasıdır. Ondan sonraki mərhələdə artıq digər bəndlərin icrasına biz keçə bilərik. Ona görə də bu nə qədər sürətli şəkildə icra olunsa, nə qədər Ermənistan tərəfindən sizin də qeyd etdiyiniz kimi yumuşaq ritorika və xoş niyyət nümayişi olsa, təbii ki, proses sürətlənəcək. Amma bunun qısa müddətdə həll oluna bilməsi mənə gəlir ki, yaxın gələcək üçün gözlənilən deyil. Elə kommunikasiya xətlərinin bərpası ilə bağlı elə bir daha Xarici İşlər Nazirliyinin dünənki bəyanatına diqqət yetirək, bu istiqamətdə sizinlə müzakirəmizi apararıq. Bölgədə olan nəqliyyat kommunikasiya imkanlarından tam istifadə edilməsi, onların açılması və bərpa edilməsi olduqca önəmli bir istiqamətdir və üç tərəfli bəyanatda da bu barədə xüsusi müddia var idi. Və nəhayət, ən əsası Azərbaycan Respublikası Prezidenti tərəfindən il ərzində dəfələrlə səsləndirilmiş Ermənistan-Azərbaycan dövlətlərarası münasibətlərinin normallaşması üçün beynəlxalq hüququn norma və prinsiplarına əsasən iki dövlət arasında sülh sazişinin hazırlanması üzərində işə başlanması. Aytən xanım, elə kommunikasiya xətlərinin bərpası ilə bağlı istərdiniz fikirlərinizi öyrənək və eyni zamanda dünən Ermənistanın ikinci prezidenti Köçəryan bir mətbuat konfransı etdi və eyni zamanda kommunikasiya gedişi Ermənistanın uduzmasına səbəb olacaq. Ermənistan Türkiyə ilə əlaqələri qurmaq Türkiyənin vasalına çevirməsi ilə bağlı iddialara çıxış elə və eyni zamanda sərhədlərin müəyyən olunması ilə bağlı alternativ variantın ortaya atdı Köçəryan. Ermənistanda bu tip yanaşmalar, ümumiyyətlə kommunikasiya, delimitasiya, demarkasiya proseslərinə sizcə mane ola biləcək mi?
Təbii olaraq Köçəryanın bu bəyanatı və ümumiyyətlə bu tip yanaşmalar daxili auditoriyaya oynanmış çıxışlardır və onların əsas istəyi Paşinyan hökumətini və onun danışıqlar prosesində hər hansısa bir xoşməramlı niyyətini ya da yumuşaq ritorikasına mani olmaqdır və beləliklə də Paşinyanın Qarabağın itirilməsinin əsas hədəfinə çevrilməyi Ermənistan üçün və günahkara çevrilərək hakimiyyət dəyişikliyinə nail olunması ilə bağlıdır. Düşünürəm ki, son dövrlərdə Paşinyanın kifayət qədər yumuşaq addımları əslində istər Türkiyə ilə əlaqələrin bərpa olunması, istər kommunikasiya xətlərinin bərpa olunması istiqamətində atılan adımların nə qədər Azərbaycan üçün, nə qədər digər region dövlətləri üçün əhəmiyyətli olduğu kimi, eyni zamanda Ermənistan üçün də kifayət qədər əhəmiyyətli olduğunu, sülh quruculuğu prosesindən də yəni, əsas udan dövlətin Ermənistan olacağını müəyyən mənada başa düşməsinin göstəricisidir. Çünki Ermənistan işğalçı dövlət, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü hədəf alan dövlət olaraq uzun illərdir artıq məzlum, beynəlxalq hüquqa zidd addımlar atıb. Bunun tam əksinə olaraq Azərbaycan tərəfindən işğala məruz qaldığımız dövrdən bu günə qədər biz beynəlxalq hüquqdan bir addım belə kənara çıxmamışıq və hər hansısa bir formada beynəlxalq hüquqa zidd bəyanatlarla çıxış etməmişik. Bu da aydın şəkildə Ermənistan qarşısında bir nümunə qoyur ki, yəni beynəlxalq hüquqa istinad etdikdə istənilən halda müəyyən zaman aşımı ola bilər, amma gec ya da tez ərazi bütövlüyü prinsipi bütün dövlətlər üçün əsas prinsip olaraq qəbul ediləcəkdir. Türkiyə və Ermənistan münasibətlərinin normallaşmasından danışırıqsa, xüsusilə də Ermənistanın təklifinə də toxunmalıyıq ki, bu görüş, yəni normallaşmaya dair görüş Moskvada keçirilməlidir deyə Ermənistandan belə bir təklif gəlib, amma rəsmi Ankara hesab edir ki, əslində vasitəçiyə ehtiyac yoxdur. Yəni bütün bu proseslər Ermənistan və Azərbaycan arasında həll oluna bilər. Sualım ondan ibarətdir ki, nə üçün rəsmi Yerevan düşünür ki, məhz bu Moskvada reallaşmalıdır? Yəni ortaq nöqtə kimi Moskvanın göstərilməsi əslində hansı siyasi və yaxud da hansı bir mesajı verir? Ya, Ermənistan istənilən danışıqlar prosesində bir vasitəçi axtarışındadır. İki tərəfli görüşlərdə heç bir halda iddiaların Azərbaycan tərəfindən qəbul edilməyəcəyini aydın şəkildə bilir. Ona görə də hər hansısa bir formada istəyir Moskva olsun, istəyir Avropa İttifaqı olsun, hər hansısa bir üçüncü dövlət olsun, istəyir Türkiyə ilə əlaqələrin bərpa olunmasında, eyni zamanda Azərbaycanla sülh danışıqlarında vasitəçilik missiyasını ortaya atmaqla müəyyən mənada ümidlərini qoruyub saxlamağa çalışır ki, Azərbaycanı güzəştiyə getmək, Azərbaycanı geri çəkilməyə təzyiq edəcək və buna vadar eləyə biləcək hər hansısa bir gücü ola bilər. Amma bütün görüşlərdən əvvəl verilən rəsmi bəyanatlar, cənab prezidentin çıxışları da açıq şəkildə ifadə etdi ki, biz heç bir halda görüşün harada keçirilməyindən asılı olmayaraq qoyulan prinsipial mövqeyimizdən geri addım atmaq niyyətində deyilik. Aytən xanım, mən xüsusilə də istəyərdim ki, Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasından danışaq, çünki hər iki tərəf öz nümayəndələrini artıq təyin eləyib. Yəni münasibətlərin yumşaldılmasına da tərəfdar olduqlarını həm Nikol Paşinyan açıqlayıb, həm Rəcəb Tayyib Ərdoğan buna dair fikrini söyləyib və artıq nümayəndələr də təyin edilibsə və charter uçuşları da bərpa olunursa, İbrahim Kalından da bu barədə açıqlama gəlmişdi ötən gün ki, artıq biz Cənubi Qafqazda Ermənistan-Türkiyə qarşı durmasının sonunu müşahidə edirik. Nə üçün bu görüşün məhz Moskvada keçirilməsi təklifi irəli sürülsün və nəzərə alsaq ki, Ermənistan hər zaman Rusiya ilə hesablaşmaq məcburiyyətində hiss eləyir özünü? Məlumdur ki, Türkiyə 2-ci Qarabağ müharibəsindən sonra ümumiyyətlə yaranmış reallıqda yeni reallıq yaranıb. Beynəlxalq münasibətlərdə də, regional münasibətlərdə də artıq yeni reallıq yaranıb və Türkiyə yeni güc olaraq proseslərin tənzimlənməsində, sülh quruculuq prosesində əsas aktor olaraq daxil olub proseslərə və Ermənistan belə bir mesaj verərək ki, yəni Türkiyənin gücü olduğunu Cənubi Qafqazda, regional proseslərdə, sülh quruculuq prosesində əsas aktor olduğunu qəbul etmək istəmədiyini, sadəcə iki tərəfli əlaqələrin bərpa olunduğu və bunların Moskvanın və rəsmi Rusiyanın nəzarəti altında həyata keçirilməsinin Ermənistanın müəyyən mənada təhlükəsizlik zəmanəti olduğunu düşünür və bu istiqamətdə də siyasi mesajlar verilməyə çalışır. Amma təbii olaraq artıq reallıq dəyişib. Rusiya nə qədər güclü aktırdırsa regionda, eyni zamanda Türkiyə də kifayət qədər güclü aktırdı və sülh quruculuq prosesində mənə gəlir ki, ümumiyyətlə danışıqlar prosesinin tənzimlənməsində Türkiyənin iştirakı mütləqdir. Elə ötən gün Türkiyənin xarici naziri Mövlüt Çavuşoğlu da Türkiyə-Ermənistan münasibətlərinə toxundu. Elə yaxın günlərdə yeni bir aviareys artıq Türkiyədən Ermənistana, Yerevana uçacaq və bilmək istəyərdik, bu iqtisadi münasibətlər bərpa olunandan sonra Ermənistan-Türkiyə, Ermənistan-Azərbaycan əlaqələrini necə görürsünüz? Bu problemlərin nəhayət ki, bir həlli tapılacaq mı sizə? Necə təsir göstərəcək regiona? Əslində, Mövlüt Çavuşoğlu charter uçuşları ilə bağlı bütün bəyanatlarında dəfələrlə vurğulayaraq qeyd etmişdik. Yəni, biz bunu Azərbaycanla danışıqlar əsasında müəyyənləşdirilmiş qərar olaraq bəyan etmişik. Yəni, Azərbaycan tərəfinin əks mövqeyi olduğu hər hansısa bir xətti biz prinsip
prinsipial mövqeyin əksinə bir çıxış etməliyik. Ona görə də Ermənistanla əlaqələrin bərpa olunması əslində sülh quruculuğu prosesinin Azərbaycanla sülh danışıqları prosesinə də töhfə verə bilər. Çünki müəyyən mənada Ermənistanın hər hansısa bir qüvvələrdən asıldığını ya da hər hansısa bir formada başqa bir dövlətlərə olan gözləntilərini minimuma endirəcək. Türkiyə ilə əlaqələrin, iqtisadi əlaqələrin bərpa olunması, diplomatik münasibətlərin sonrakı mərhələdə bərpa olunması əslində regionda sülh quruculuğu prosesinin növbəti addımı üçün atılmış kifayət qədər uğurlu və böyük addımdır. Aytən xanım, istəyirdik ki, Cənubi Qafqazda digər ölkələrdən də danışaq. Yəni, Gürcüstan da belə deyim, bu məsələlərə cəlb olunub və Azərbaycan və Ermənistan arasında vasitəçi olmaqdan məmnunluq duyduğunu açıqlayıb. Baş nazir Gürcüstanın baş nazirinin bir açıqlaması var idi. Təklif eləyərdim ki, həmin açıqlamanı gündəmə gətirək, daha sonra elə bu istiqamətdə də danışaq. Bu il Gürcüstan bölgədə vacib prezident yaratdı və çox şadam ki, bu mənim vasitəçiliyim ilə baş tutdu. Azərbaycan və Ermənistan arasında razılaşma üçün çox səy göstərdim. Hər iki ölkəyə bir neçə dəfə səfər etdim. Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla söhbətlərim oldu. Vasitəçilik təşəbbüsü ilə çıxış etdim. Hər şey spontan baş verdi və mediasiya faktı ilə nəticələndi. Türkiyə də bölgədə çox faciə oyunçudur. Bizim Erdoğanla həm birbaşa, həm də telefonla çox görüşlərimiz olub. Gürcüstan-Türkiyə münasibətləri qorunub saxlanılmalı, möhkəmləndirilməli və dərinləşdirilməlidir. Mən bu istiqamətdə əlimdən gələn edirəm. Regionda vasitəçilik olmadan ticari-iqtisadi münasibətləri inkişaf etdirmək, energetika layihələrini reallaşdırmaq mümkün deyil. Bu istiqamətdə ambisiyalı planlarımız var. Hesab edirəm ki, münasibətləri möhkəmləndirmək üçün çox yaxşı şans da mövcuddur. Bəli, Gürcüstanın baş naziri İrakli Qaribaşvili İmedi telekanalının üz-üzə proqramında bu açıqlamanı eləyib və söyləyib ki, Gürcüstan, Azərbaycan və Ermənistan arasında vasitəçi kimi kifayət qədər öz missiyasını yaxşı yerinə yetirdi. 3+3 formatından da söhbət gedir, amma Gürcüstan hələ ki bu platformada təmsil olunmur. 3+2 formatında daha çox müzakirə edilir, amma digər tərəfdən gördüyümüz qədərilə əslində Gürcüstan da bu proseslərə cəlb olunmaq istəyir. Sizin fikrinizcə, Cənubi Qafqaza gedən proseslərdə Gürcüstan bu məsələnin hansı hissəsindədir? Əslində, yaxın keçmişə nəzər salsaq, cari ilin əvvəlində ilk minan xəritələrinin verilməsi məsələsində də Gürcüstan vasitəçilik missiyasının üzərinə götürmüşdü və ilk minan xəritələrinin verilməsində təşəbbüskar dövlətlərdən biri kimi çıxış etmişdi. Sonrakı mərhələdə də əslində Gürcüstan kifayət qədər önəmli aktora çevrilədilər. Regional dövlət olaraq, hər iki dövlətlə sərhədlərə sahib olan dövlət olaraq və özünü beynəlxalq münasibətlərdə və regional münasibətlərdə sübut etməyə çalışan bir dövlət olaraq, yəni sülh quruculuğu prosesində əsas aktor olaraq, enerji təhlükəsinin təmin olunmasında əsas aktor olaraq, həm də beynəlxalq münasibətlərdə öz nüfuzunu kifayət qədər artıra bilər Gürcüstan. Ona görə bu istiqamətdə atılan addımlar kifayət qədər təqdirə layiqdir. Amma sonrakı mərhələdə Rusiyanın, Ermənistanın mövqeyi buna hansı istiqamətdə icazə verəcək? Təbii ki, bunu zaman göstərəcək. Çünki siz də qeyd elədiniz ki, 3+3 formatı ona görə reallaşa bilmir ki, Gürcüstanın ərazi bütövlüyü ilə bağlı Rusiyaya qarşı tələbləri var və bu tələblər yerinə yetirilmədikcə o platformada iştirak edə bilməz. Ümid edirik ki, gələcək perspektivdə Dağlıq Qarabağ münaqişəsi həll olunduğu kimi digər regionda olan münaqişələr də eyni zamanda ərazi bütövlüyü prinsipi əsasında həll olunacaq və sülh quruculuğu prosesində artıq bütün dövlətlər bərabər hüquq tərəfdaş kimi çıxış edə biləcək. Gürcüstanın Rusiya ilə bir mübahisəli ərazi problemi var. Ona görə 3+3 formatında iştirak etməyəcək. Dünən Türkiyənin Xarici İşlər Naziri də xüsusilə qeyd elədi ki, biz ümid edirik ki, 3+3 formatı özünü doğrudacaq. Gürcüstan bu proseslərdən kənardadırsa, Rusiya olduğu yerdə olmursa, vasitəçi kimi necə iştirak edə biləcək sizə? Təbii ki, Rusiyanın olduğu bir platformada bərabər hüquq tərəfdaş olmadığını və ona görə də onun ərazi bütövlüyü tanınmadığı təqdirdə bu platformada iştirak etməyəcəyini bəyan edib. Amma digər tərəfdən bu platformanın digər iştirakçılarının hər biri Gürcüstanın ərazi bütövlüyünü tanıyır. Yəni beynəlxalq hüquqa istinad edərək bütün beynəlxalq təşkilatlar çərçivəsində tanınmış ərazilərini tanıyır. Ona görə düşünürəm ki, gələcək perspektivdə təbii ki, Rusiya bunu güzəştə getmək niyyətində deyil. Çünki Cənubi Qafqaz postsovet məkanı Rusiya üçün kifayət qədər həyati əhəmiyyət daşıyan bir məkandır və istəyir Ukrayna məsələsində, istəyir Gürcüstan məsələsində hər hansısa bir formada yaxın perspektivdə həlli imkanların olduğunu düşünmürəm. Amma
Ama diğer taraftan Qarabağ münaqişəsini bütün o problemlerden kenar olarak düşünsek ve bu platformada iştirak etmeyen Gürcüstana da kifayet kadar töhfə verə biləcəyini düşünsek, bayağı da qeyd etdiyim kimi onun regional ve beynəlxalq nüfuzuna da töhfə verə bilər. Bu çünkü mesela Orta Şərq nümunəsində baksaq, Qətər de eyni misiyanı özlərinə götürüb, yəni vasitəçilik misiyasını özlərinə götürərək münaqişələrin tənzimlənməsində aktor olarak çıxış etməyə çalışıb. Gürcüstan da Cənubi Qafqazda postsovet məkanında belə bir aktor olarak beynəlxalq münasibətlərdə artıq axtarılan bir tərəfdaşa çevrilə bilər. Ona göre de müəyyən mənada artıq güzəştə getmək ve ortak məxrəcdə görüşmək həm Gürcüstanın həm də Rusiyanın maraqlarına xidmət edə bilər. Son olarak istedim bir mesele ile bağlı da fikrinizi öğrenelim. Müdafiə Nazirliyində xidməti müşavirə keçirildi ötən gün ve Zakir Həsənov bütün təlim məşqlərinin döyüş hazırlığı müstəfisində, yani sanki döyüşə hazırlaşırmış kimi aparılmasına dair də tapşırıq verdi. Müzakirə məsələləri də sülh məramları müvəqqəti nəzarəti altında olan ərazilərdəki vəziyyət, eləcə də sərhəddəki vəziyyətin təhlili idi. İndiki mərhələdə, xüsusilə də bu istiqamətdə təlimlərin artırılması, hər hansı bir təxribatın yenidən törədiləcəyinə dair siqnallar verə bilərmi? Yoxsa biz sadəcə hər zaman hazır olmalıyıq? Yəni son bir ildə müşahidə elədik ki, biz nə qədər xoş niyyət göstərsək də bu təxribatlardan qaça bilmirik. Atəşkəs dəfələrlə pozulub və bu istiqamətdə atılan addımlara da bizim verə biləcəyimiz adekvat cavab hərbi hazırlıq səviyyəmizin kifayət qədər yüksək olduğunu, hər hansısa bir formada cənab prezidentimizin çıxışında da vurğuladığı kimi Hadrut səfəri zamanı ərazi bütövlüyümüzü hədə altında alan hər hansı bir addım olduğu halda biz hərbi əməliyyatlardan geri addım atmaq ya da çəkinmək niyyətində deyilik. Ona görə də bu göstərilən çıxışlar ya da bəyanatlar sırf düşmənə, yəni Ermənistana ve aynı zamanda Ermənistanı destekleyebilecek her hansısa bir güclere karşı ki təxribat olduğu halda sülh məramları nəzarət altında olan bölgelerde olsun, istər işğaldan azad olmuş diğer bölgelerde olsun, təxribat olduğu halda Azərbaycan adekvat cevapları vermekten heç bir halda çekilmeyecek ve bunun təzyiq mexanizmi yoxdur, heç bir halda təzyiq mexanizmi yoxdur Azərbaycana karşı.